Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Rəqqasa Renka dəvət aldığı toyda çıxışı zamanı gözlənilməz reaksiya ilə qarşılaşıb. Milliyaz Tutulaza istinadən xəbər verir ki, Renka rəqsi zamanı təzə gəlinin onu tərs-tərs süzdüyünü görüb. Sonra məlum olub ki, Renkanın toyda çıxış etməsini istəyən məhz qaynana olub. O, bununla yeni gəlinə acıq vermək istəyib.